Hazırda Sabunçu Zabrat yolunda yerleşen bir məkandayıq. Burada gecə saat 22 radələrində Milli Məclisin deputatı Fazil Mustafa'ya naməlum şəxs tərəfindən odlu silahdan ateş açılıb. Belə ki, deyilənə görə həmin saatlarda deputat bu sözü gedən bu mağazadan çıxırdı və nəticədə ona iki güllə yarası dəyib. Belə ki, hazırda deputat xəstəxanada yerləşdirilir. Təbibdən verilən məlumata görə onun vəziyyəti qənaətbəxşdir. Orta stabil kimi qiymətləndirilir. Hazırda əməliyyat prosesi gedir. Bir müddət əvvəl deputat Gənirə Paşayeva da bildirib ki, əməliyyatın bitməsinə bir qədər, daha doğrusu az vaxt qalıb, çox az vaxt qalıb. Bir müddətdən sonra artıq əməliyyatın bitməsi gözlənilir. Daxili İşlər Nazirliyindən də açıqlama verilib bu hadisə ilə bağlı. Onlar tərəfindən bildirilib ki, hadisəni törədən şəxsin axtarışları hələ də davam etdirilir. Hazırda ərazidə prokurorluq işçisi var, prokurorluğun birinci müavini var, bir çox media mənsubları var, dövlət işçiləri var. Onlarla yanaşı, onu da qeyd etmək istəyirəm ki, deputat Fazil Mustafa'nın qonşuları, yaxınları, hətta bəzi həmkarları, onu tanıyan və şəxsən tanışdığı olmayan bir çox şəxs bu ərazidədir.